Əgər uzun müddətdir müalicə almanıza baxmayaraq, müxtəlif ağrılar həyat keyfiyyətinizi aşağı salırsa, bu məlumat sizin üçündür. Dünya Ağrı İnstitutu və Amerika Regional Anesteziya və Ağrı Assosiasiyasının üzvü EOLAR TT sertifikatına malik, invaziv ağrı mütəxəssisi Zülfüqar Yusufovun rəhbərliyi altında ağrı mərkəzi artıq fəaliyyətə başlamışdır. İndi siz qısa zamanda ən müasir metodların tətbiqi ilə əməliyyatsız və narkozsuz olaraq bel, boyun, oynaq, damar və digər ağrılardan azad ola bilərsiniz. Burada bütün prosedurlar ilk dəfə olaraq double kontrolla, fluoroskop və ultrasəsin birgə nəzarətində həyata keçirilir. Biz yeni üsulları ağrısız yaşayasınız deyə seçdik. Siz də ağrı mərkəzindən keçin. Ağrısız həyat seçin. Xroniki ağrılar gündəlik həyatımızın keyfiyyətini aşağı salan problemlərdəndir. Bu xroniki ağrılar sırasında bel ağrıları xüsusi yerlərdən birini tutur. Yəqin ki, tamaşaçılar razılaşar ki, elə bir insan yoxdur ki, həyatının müxtəlif dövrlərində beli ağrımasın. Bel ağrısı gündəlik həyat keyfiyyətimizi kəskin salmaqla yanaşı, bizim iş görmə qabiliyyətimizi də sıfıra indirir. Və bu baxımdan da bu tipli ağrılar təkcə tibbi yox, həm də sosial problemlər sayılır. Dünyada hesablamalar göstərir ki, ildə milyonlarla xərc məhz xroniki bel ağrılarından itirilir, sərf olunur. Və bu bel ağrıları gündəlik həyatımızda nələrlə daha çox daxil olur? Bəzən görürük ki, biz gündəlik həyatda məsələn, ağır işlərin görülməsi, uzun müddət küləkdə olma, yatağın uyğun şəkildə olmaması, müxtəlif hesablanmamış hərəkətlər və s. bu ağrıların intensivliyinin daha da tez-tez olmasına gətirib çıxardır. Ancaq bütün bunlar, tək bunlarla bitmir bel ağrılar. Bel ağrılar ümumiyyətlə mürəkkəb patologiyadır, mürəkkəb bir sindromdur və 100-dən çox xəstəlik bu ağrılara səbəb ola bilir. Bu baxımdan da bel ağrılarının adətən biz müalicəyə başlamazdan əvvəl düzgün diaqnozun qoyulması olduqca vacibdir. Və xüsusən də bel ağrısından əziyyət çəkən insanlarda müayinədə səbəb həm edəcəyimiz işləri müalicəni müəyyənləşdirməkdən ibarətsə də bir məsələ də ondan ibarətdir ki, bel ağrılarına səbəb olacaq çox təhlükəli xəstəliklər vardır. Bunların araşdırılması və aydınlaşdırılması lazımdır. Xarici ədəbiyyatda bunlara red flag deyirlər, qırmızı bayraqlar olaraq adlandırılır. Məsələn, bir sıra onkoloji problemlər, metastazlar bel ağrılarına səbəb ola bilər. Bir sıra hematoloji problemlər bel ağrılarına səbəb ola bilər. Bir sıra infeksiyon problemlər səbəb ola bilər və bunların nəzərdən qaçırılması sabah üçün həyati təhlükəli problemlər ortaya çıxarda bilər. O baxımdan birinci olaraq bu təhlükəli məsələlər aydınlaşdırılır. Bunlar ortada yoxsa digər revmatik problemlər və s. bunlar aydınlaşdırılır. Bundan sonra artıq bel ağrılarının, həqiqi xroniki bel ağrılarının aydınlaşdırılması və müalicə və diaqnostika planlarının davam edilməsi mərhələsi başlayır. Bel ağrıları ümumiyyətlə patofizioloji mexanizminə görə əsasən 4 cür olur. Burada gördüyümüz kimi biz bel ağrısından əziyyət çəkən bir insanın duruşunu görürük. Burada ayağa yayılan bu ağrıları görürük. Burada ayrıca görürük ki, bir radikulyar simptomatika ilə müşahidə olunan bir bel ağrısını görürük. Və burada qeyd olunduğu kimi bel ağrıları patofizioloji olaraq 4 yerə bölünür. Bunlar mexaniki kompresyon, disfiksasyon, iltihabi və disemik olur. Biz gündəlik həyatımızda daha çox rast gəldiyimiz ağrılar əlbəttə ilk üç qrupa aiddir. Mexaniki ağrılar, insanlar burada nələri hiss edirlər? Ayaq üstə çox duranda bunlarda ağrı olur, uzun müddət oturanda bunlar ağrı hiss edirlər, önə əyilmək, nəsə qaldırmaq olduqca çətin olur. Disfiksasyon mexanizmi qoşulanda bu insanlarda bellə görürsünüz bir əyirlik hiss edirik, adamlar özünü düzəldə bilmir. Bir tərəfə əyilən zaman həmin tərəfdə daha çox ağrı olur, amma əks tərəfə görürsünüz ki, rahat əyilə bilirlər. İstənilən zaman oturub durmaq çox rahat olmur. Arxaya və önə bükülmə hərəkətləri çox məhdudlaşır. Və iltihabi ağrılar vardır. İltihabi ağrılarda əsas əlamət, əsas önə çıxan əlamət sakitlik vəziyyətində ağrıların çox olmasıdır. Bu insanlar əksinə uzananda, dincələndə ağrılar başlayırlar. Gecə ağrıları bunlarda başlayır. Bəzi insanlarda isə bu mexanizmlərin bir neçəsi eyni vaxtda müxtəlif səbəblərdən baş verə bilər. Ancaq bel ağrıları sırasında xalq arasında qırıca adı ilə yayılmış fəqərə diski yırtıqları olduqca əhəmiyyətli yerlərdən biridir. Bu günləri biz digər istiqamətlərdən yox, məhz fəqərə diski yırtıqlarından qısaca danışmaq istəyirik. Fəqərə diski yırtığı nədir? Ümumiyyətlə, bel
Necə təşkil olunubdur, hansı strukturlardan ibarətdir anatomik olaraq? Əlbəttə ki, bir karkas vardır, burada onurğadan ibarətdir. Onurğanın müxtəlif qoruyucu, amortizasiya, hərəkət funksiyaları vardır. Bu əzəllərlə möhkəm sarınmışdır, möhkəm əzəllərlə. Bu, deməli, fəqərlərin, bel fəqərlərinin arasından sinirlər çıxır, bu nahiyədə ciddi damar kələfləri vardır və s. Və bu fəqərlər iki cürə bir-birlə birləşirlər. Bir fasiyet oynaqlar vasitəsilə, bir də fəqərə diskləri vasitəsilə. Fəqərə disklərinin özünün isə quruluşunda burada hialin lövbələr, fibroz, həlqə, pulpoz, nüvə bunlar vardır. Və bu fəqərə diskləri arasında gərginlik artdıqda, məsələn, normalda deyək ki, fəqərə diskinin amortizasiya imkanları, elastikliyi elə bir dərəcədədir ki, o üzərinə düşən yükü saxlayır. Amma müəyyən andan sonra bu disklərdə gedən degenerativ dəyişikliklər elastikliyin azalmasına gətirir, çıxardır və üzərinə düşən yük ilə fəqərə diski müqaviməti arasında bir balans pozğunluğu yaranır və nəticədə fəqərə diskində bir cırılma baş verir. Və cırılma baş verdikdə pulpoz nüvənin axması baş verir və başlayır burada bir qabarıqlıq yaranmağa. Hansı ki, fəqərə diski dəliklərindən çıxan yerdə həmin deməli qabarma başlayır siniri sıxmağa və siniri sıxma nəticəsində ayağa yayılan müxtəlif ağrılarla biz rastlaşırıq. Və burada gördüyünüz kimi bir neçə şəkil vardır və aşağı ətrafların müxtəlif nahiyələrinə yayılan ağrıları görürük. Bunlar məhz hansı səviyyədə, hansı sinirin sıxılmasına bağlı olaraq, L3, L4, L5, L1 buna bağlı olaraq müxtəlif lokalizasiyalarda ağrılar baş verir. Və biraz da davam etdə bu proses ağrılara bəzi digər əlamətlər də qoşula bilir. Bu əlamətlər sırasında xüsusən ayağın gücünün azalması, ayaqda keymə, bir elektrik vurması kimi bir hissiyatlar, bəzən hərəkətin məhdudluğu, bütün bunlar onu göstərir ki, fəqərə diski artıq həmin nahiyyə cavabdeh olan siniri yetərincə sıxır və insanın da həyatına böyük məhdudiyyət törədir. Və bu durumda hansı müalicə üsulları vardır? Burada insan fikirləşir, hansı müalicə üsulları? Əlbəttə ki, bu günləri həkimlər çox sayılı üsullar təklif edir, biz televiziyadan, radioda müxtəlif üsullar eşidirik, kitablar müxtəlif üsullar yazılır. Bel ağrısı olduqca çətin bir problem olduğundan, tibb də yarandığı tarixdən bu problemin çözülməsi istiqamətində müxtəlif yeni üsulların axtarışındadır. Bu sırada bir sıra bizim tanıdığımız üsullar var. Dərmanlarla müalicə. Dərmanlarla müalicə əsasən 2-3 qrup preparatlara sökənir. İltihab əleyhinə preparatlar, əzələ spazmını götürən preparatlar, miyarlaksantlar deyilik, bəzi analgetiklər, ağrı kəsicilər vardır və digər köməkçi preparatlar. Amma bir sıra hallarda bunlar kömək edə bilmir. Onda nəyə müraciət edirik biz? Yanaşı olaraq fizioterapevtik proseduralar gərək olur. Bu proseduralar sırasında ultrasəs, tens, magnet, lazer və s. misal göstərmək olar. Bəs bu kömək eləmədikdə nə ortaya gəlir? Bəli, cərrahi müdaxilə, hamımızın bildiyimiz cərrahi müdaxilə diskin kəsilərək uzaqlaşdırılması, laminektomiya əməliyyatı və s. burada köməyə çatır. Ancaq biz qrup xəstələr vardır ki, bu qrup xəstələrdə cərrahi əməliyyata göstəriş yoxdur. Burada disk cırılması vardır, amma yetərincə burada həmin o yırtığın yerləşməsi, sıxması o dərəcədə deyil, amma ağrı verməyə artıq yetərlidir. Və yaxud cərrahi əməliyyata göstərişlər vardır ki, davamlı bir neçə ay bütün müalicələrə baxmayaraq keçməyən ağrılar, ayaqda davamlı keymələr, bir sıra çana orqanları funksiyalarının pozulması, bu göstərişlər yoxdursa nə etmək lazımdır? Və yaxud ikinci bir sual. Çox müxtəlif səbəblərdən xəstəyə cərrahi əməliyyat aparmaq mümkün olmadıqda, orqanizm imkan vermir. Və yaxud üçüncü bir sual, xəstəyə cərrahi əməliyyat da apardı və ağrıları yenə də var. Yəqin belə xəstələrə çox rast gəlmişsiniz, bir dəfə, iki dəfə əməliyyat olan xəstələr. Hətta bütün dünyada artıq məşhur olan yeni bir diaqnoz var, yeni bir xəstəlik adı var. Buna deyirlər ki, əməliyyatdan sonraki bel ağrıları, ingiliscəsi bunu failed back surgery olaraq gedir, uğursuz bel əməliyyatı. Amma biz buna uğursuz bel əməliyyat kim demirik? Mən hər zaman qeyd edirəm ki, bütün dünyada yaxşı neyrocərrahlar var, bizim ölkədə o cümlədən bu əməliyyatlar uğurlu keçir. Sadəcə bu əməliyyatların uğurluq faizi var. Bir sıra hallarda bunlardan sonra yenidən ağrılar başlaya bilər. Bu ağrıya səbəb əməliyyatdan sonraki çapıqlar ola bilir, əməliyyata yaxın bölgələrdəki patoloji dəyişiklər və s. Bu ayrıca bir mövzudur. Və belə durumda biz nə etməliyik? Bu xəstə ağrıya-ağrıya gəzməlidirmi? Deməli,
tibb ortaya yeni bir üsul düşünüb qoymalıdır. Və bu üsul məhz müasir alqologiyanın ağrı təbabətinin ortaya qoyduğu radiofrekansla aparılan müalicə üsuludur. Üsulun mahiyyəti nədən ibarətdir? Burada bel ağrılarında bir sıra biz deməli üsullardan istifadə edə bilirik. Bu üsullar həm dəliklərə, birbaşa sinirlərin çıxdığı dəliklərə, foramenlərə müxtəlif inyeksiyaların olması, burada gördüyünüz kimi beldə olan patologiyalar, müxtəlif patologiyalarda giriş istiqamətlərimiz var. Bundan başqa arxa köşk ganglionlarının konkret bu misalda fəqərə diski yırtıqlarında arxa köşk ganglionlarının stimulyasiyası puls RF-lə, impulslu RF-lə stimulyasiyası, buna neyromodulyasiya da deyirik biz. Bundan başqa biz faset oynaqlarda burada digər ağrılarda yanaşı olaraq bir radiofrekansla denervasiya işləri görə bilərik. Amma konkret bu misalda bizə lazım olan transforamental olaraq bəzi inyeksiyaların olması və həmin sıxılmış, zədələnmiş sinirin neyromodulyasiya yolu ilə fəaliyyətinin bərpa olması. Bu proses necə keçir? Bu prosesi nə şəkildə aparmaq olur? Qeyd edək, burada gördüyünüz kimi burada ekranda maqnit rezonans tomografiya MRT şəkili görünür. Fəqərə diski yırtığının burada hər iki pozisiyalarda biz bunu görürük. Sinirin sıxılmasını sıxılmış, sinir burada fərqləndirilmiş şəkildə göstərilmişdir. Bizim elektrod sinirə yaxınlaşmışdır gördüyünüz kimi. Bu bizim radiofrekans proseduridir. Ümumiyyətlə, prosesin mahiyyətini bilmək üçün radiofrekans haqqında qısaca məlumat verim ki, məhz bu sıxılmış sinirlərdə keçiricilik funksiyası pozulur və ağrının aparılmasını, ağrını hiss etdirən maddələrin axınına asan bir şərait yaradır. Həmin bu şəraitdə sinir getdikcə beynə artıq negativ informasiyalar verməyə başlayır və beyində də buna qarşı yaranan narahatçılıqlar həmin bu ağrı mexanizminin daha da dərinləşməsinə səbəb olur. Məhz bu radiofrekans üsulu ilə biz sinirin keçiriciliyini dəyişməyə nail oluruq və ağrını asanlaşdıran yox, ağrının qarşısını alan maddələrin ifrazı başlayır. Və foramenlən dəliklərdən sinir ətrafına yeritdiyimiz dərman maddələri isə bu sinirin ətrafındakı təzyiqi, sinirə olan sıxılmanı götürür. Və nəticədə sinirdən sıxılma götürüldü və orada olan maddələrin axınında bir dəyişiklik oldu və xəstədə qısa bir zamanda biz irəliləyişə sahib oluruq. Və proses necə baş verir, nə şəkildə aparılır? Burada biz foramendə olan təhlükəsiz nöqtələrə giririk. Bunun üçün biz istifadə edirik əsasən fluoroskopdan və ultrasəsin köməyindən. Ümumiyyətlə, fluoroskop imkan verir ki, bizə birbaşa həmin sinirin olduğu nahiyyə orientir əsasında daxil olaq. Və bundan başqa, bu proses təhlükəlidirmi, yoxsa yox? Əlbəttə ki, bu proses düzgün aparılarsa təhlükəsiz olur. Düzgün aparılması üçün bizim bir neçə qat kontrol üsullarımız var. Bunlardan biri, təbii ki, rentgendə biz fluoroskopla birbaşa hara getdiyimizi görürük. Elektrodun hərəkətini izləyə bilirik. İkinci məsələ bizdə nədən ibarətdir? Biz stimulyatorla davamlı olaraq hərəki sinirlərə nə qədər yaxın olduğumuzu, hissi sinirlərdən nə qədər məsafədə olduğumuzu stimulyator bizə verir. Bu ikinci bir yoxlama üsuludur. Üçüncü bir yoxlama üsulunda biz kontrast maddədən istifadə edirik. Kontrast maddənin vurulması birbaşa sinir kökü boyu dərmanın yayılmasını şərtləndirir, göstərir və bundan əlavə həm də ki, biz görüntü olaraq da görürük ki, birbaşa biz burada damarlardan uzaqıq. Damarlardan uzaq olma prosesin olduqca təhlükəsiz şəkildə baş verməsinə imkan verir. Və bundan sonra test olaraq biz müəyyən dərman maddələri yeridib, həmin dərman maddələrinin təsirindən xəstənin ağrılarının azaldığını müşahidə edilir. Bu, onu göstərir ki, göstərilən yerə bizim təsirimiz artıq problemi həll edəcəkdir. Və burada gördüyünüz kimi biz ön planda və yan planda artıq foramenin içində olan elektrodumuzun şəkilini görürük. Bu, bizim klasik radiofrekans elektrodlardır. Bu şəkildə proses aparılır. Prosesin aparılması barədə qısaca deyim ki, proses ağrısız halda aparılır. Prosesdə narkoz istifadə olunmur, xəstə yatmır, heç bir kəsik yoxdur və bundan sonra xəstə klinikada cəmi bir saat nəzarətdə qaldıqdan sonra gündəlik həyatını davam edir. Və bu nə ilə üstündür bu prosesin olması, ağrısız, kəsiksiz, narkoksuz prosedurdan sonra pasiyentin heç bir deməli iş qabiliyyətini itirməməsi əlbəttə ki, həm iş günlərinin itməməsinə səbəb olur, həm xəstənin gündəlik həyatını normal şəkildə davam eləməsinə səbəb olur, həm də ki, komfortlu şəkildə bu problemlərdən azad olmasına gətirir çıxardır. Və bundan sonra xəstələr artıq rahat şəkildə həyatına davam edə bilir.
Bu proses nə qədər kömək eləyə bilər? Əlbəttə ki, bu suallar hər kəsi maraqlandırdığından bu sualı biz qoyuruq. Bu tipli müalicələr çox uzun müddət, bir dəfəlik də problemdən sizləri qutara bilər. Ancaq bundan sonra təbii ki, istəyir cərrahi əməliyyatdan sonra, istəyir bu müalicələrdən sonra, istəyir digər mütərəqqi üsullardan sonra xəstələrin mütləq bu ağrıları yaradan səbəblərlə mübarizə aparması lazım. Bunlar nələrdir? Davamlı olaraq oturaq şəraitdə işləmək məsələləri, çalışmaq lazımdır ki, oturaq şəraitdə işləyən insanlar heç olmasa arada bir müəyyən fiziki hərəkətlər eləsinlər. Xüsusən yaxşı olar ki, bu hərəkətlər bel ağrılarına, onurğuya kömək edən hərəkətlər olsun. Davamlı olaraq ağır işdə olan insanların işinin doğru təşkili lazımdır ki, müəyyən müddətdə onlar istirahat edə bilsinlər. Davamlı olaraq küləkli şəraitdə olan insanlara mütləq doğru geyim lazımdır, doğru şəkildə o küləkdən qorunmaq lazımdır, bunlar lazımdır. Bundan əlavə məişət işlərində məşğul olan insanlara yükün doğru şəkildə qaldırılması məsələlərinə alışmaq lazımdır. Həkim məsləhəti ilə təbii ki, bunları eləmək lazımdır. Çünki yükü elə şəkildə, elə bucaq altında insan qaldıra bilər ki, deyək, bel fəqərlərinə düşən yük, məsəl üçün aparılan statistik bir göstəricini mən deyim, araşdırılan, tutaq ki, bir insan önə əyilərək 20 kilo yükü qaldırarsa, məhz 54-55 fəqərə arası diskə düşən təzyiq yarım tona qədər, 500 kiloya qədər olur. Təsəvvürləyiniz ki, 25 dəfə bu artmışdır. Əlbəttə ki, müəyyən yaşa qədər həmin beldəki fəqərə diski buna dözür, elastikliyi cavab verir buna. Amma müəyyən yaş keçdisə, orada hər hansı bir səbəbdən elastiklik biraz azalmışsa, bu yük çoxdursa və bucaq da doğru deyilsə, əlbəttə ki, bu yük artıq o fəqərə diskinə təsir edəcək, o dözməyəcək və cırılacaqdır. Bu cırılma isə birbaşa zihnə baskı yaradacaqdır. Ona görə bel ağrıları ilə bağlı dünyada hətta bəzi ölkələrdə bel ağrı məktəbləri başlayıb inkişaf etməyə. Çünki insanlar birinci növbədə doğru maariflənməlidirlər, doğru məlumatlar almalıdırlar ki, bu proseslər baş verməsin. İkinci isə bu proses artıq baş vermiş də bu və ya digər səbəbdən bundan sonra necə etməli ki, həmin xəstəlik qayıtmasın, həmin ağrılar yaşanmasın. Çünki beldə biz bir fəqər arasında deyək ki, bu problemləri həll elədik. Amma biomexanikası pozulmuş onurğalarda digər fəqərlər də var, digər risklər də var. Burada da risklər ola bilər. Ona görə mənim tövsiyəm ondan ibarətdir ki, ümumiyyətlə maarifləndirici verilişlərə diqqətlə gələcəkdə də nəzər salmaq lazımdır və bundan əlavə həkimlərdən də çalışmaq lazımdır ki, bilavasitə bu sahədə deməli yetərincə informasiyası olan insanlardan, həkimlərdən düzgün informasiyaları almaq və normal gündəlik həyatımıza tətbiq eləmək lazımdır. Deyir, ən yaxşı müalicə xəstələnməməkdir. Birinci olaraq bu proseslə dost olaq, bu prosesin qarşısını alan bütün işləri görək. Əgər bunlar alınmadısa, biz Ankara Klinikası olaraq sizin xidmətinizdəyik. Burada bel ağrılarının həm olmaması üçün, həm baş vermişsə bunların müayinəsi və müalicəsi üçün bütün şəraitimiz var və bu günlərdə bu ağrıların müalicəsində dediyim kimi kəsiksiz, ağrısız, narkozsuz istifadə elədiyimiz ən mütərəqqi üsullardan biri radiofrekans üsulu vardır ki, bu üsulu biz dünyada tətbiq olunan ən aparıcı təcrübələri öyrənərək, ən aparıcı təcrübələri bölüşərək həyata keçiririk və bu günlərdə şükür ki, xəstələrimiz də bu işlərdən razıdır. Belə ağrıyanlar əgər varsa, bundan əziyyət çəkirsə, biz sizin xidmətinizdəyik. Görüntülü əlilliyi verən, heç bir ağrı vermədən 4-cü dərəcəyə çatan onurğa əyilmələri bu gün çox aktual bir problemdir. Onurğa əyilməsi skalyoz və kifozlar vaxtında aşkarlanmazsa, bu bir insan həyatının və bir ailənin faciəsinə çevrilər. Erkən yaşda inkişaf edən bədənin tarazlığının pozulması, asimmetriya, çiyin fərqi, beldə yan büküşün dərinləşməsi, gövdənin burulması, yana yıxılma, ayaq qısalığı, qabırğa donqarlığı, çanaq tinlərində fərq yaranmasına diqqət yetirilməzsə, insan bir ömürlüyü əllə çevrilər. Onurğa əyilmələrini 3-cü, 4-cü dərəcədən sonra dayandırmaq və bərpa etmək çox çətinləşir. Bu dərəcələrdə həm insanın xarici görüntüsü, həm də daxili orqanların anatomi
dinamik geri dəyişir və funksiyası pozulur. İnsan həyatının 20 yaşdan 55 yaşa qədər dövrü yüksək əmək fəaliyyətli yaş dövrü hesab edilir. Bugün hər 5 qız uşağından 3-ündə, oğlan uşağının 2-sində onurğa əyriliyi var. Deməli, gələcəkdə bizi əlillər ordusu gözləyir. Təəssüf ki, bu xəstəliyin cərrahi əməliyyatı çox maddiyyat tələb edir və fəsadlı hesab olunur. Vertebra Doktor İradə Skalyoz Kifoz Mərkəzi Respublikamızda bu xəstəliklə məşğul olan yeganə ixtisaslaşmış mərkəzdir. Xəstəliyin profilaktikası, vaxtında aşkarlanması, erkən mərhələdə müalicəsi üçün klinikamıza, Vertebra Doktor İradə Skalyoz Kifoz Mərkəzinə müraciət edin. Respublikamızda yeganə klinikadır ki, onurğa əyilmələrini əməliyyatsız, korsetsiz, dərmansız müalicə edir. Bugünkü gün xəstəliklər içərisində statistikaya görə şəkərli diabet və ürək xəstəliklərindən sonrakı yeri onurğa, sümük, əzələ və tərbağ aparatının onurğa oynaq xəstəlikləri üçüncü yerə çıxır. Demək olar ki, 95% əhalidə onurğa və oynaq xəstəliklərinə rast gəlinir. Təsəvvür eləyin ki, isti yay günləri kimi keçən bir günlərdən sonra biz fikirləşirdik ki, sentyabrın sonudur, oktyabra keçirik, niyə havalar bu qədər istidir? Birdən-birə kəskin iqlim dəyişməsi oldu və havalar soyudu. Görək, ən çox kim bu təsirə məruz qaldı? İqlim dəyişikliyinə yavaş-yavaş keçməyə öyrəşmiş bir orqanizm artıq bu kəskin hava dəyişikliyindən bütün onurğa oynaq xəstələri, əzələ və tərbağ aparatında problem olan xəstələr klinikamıza müraciət etdilər. Təsəvvür eləyin ki, adicə boyun nahiyəsində olan şişkinlik, qızartı, boyun ağrısı, çiyin ağrısı ilə bir gündə neçə xəstə klinikaya müraciət etdi. Boyun onurğanın açıq qalan hissəsi olduğuna görə bu iqlim dəyişikliyi ən çox boyun nahiyəsini tutdu və o xəstələrdə remissiya dövründən kəskinləşmə dövrünə keçdi. Ümumiyyətlə, klinikamız ancaq sırf onurğa xəstəlikləri ilə məşğul olan bir klinikadır. Və fərqli xüsusiyyətimiz nədir? Klinikanın kollektivi qadın kollektividir. Yəni, burada onurğa xəstəliklərinə, demək olar ki, statistik göstəriciyə görə kişilərdən çox qadınlar məruz qalır. Çünki qadın orqanizmində bir ömürdə baş verən həyati, fizioloji bir proseslər, aylıq hormonal sikl, hamiləliklər, təkrarı hamiləliklər, klimaks dövrü, bir yaş həddindən sonra yaranan osteoporoz onları bu xəstəliyə kişilərdən iki dəfə çox məruz qoyur. Nədir onurğa xəstəlikləri? Onurğa xəstəlikləri ümumiyyətlə 3-4 qrupa bölünür. Onkoloji xəstəliklərini kənarlaşdırdıqdan sonra onurğa xəstəlikləri əsas 3 qrupdur. Bunlardan birinci qrup onurğanın destruktiv xəstəlikləridir. Hansı ki burada gedir osteoxondroz, protruziya, fəqərarası disk yırtıqları, degenerativ xəstəlikləridir. Hansı ki onurğanın bu dəqiqə biz 10 uşağa baxarıqsa, onun 9-unda, 5 uşaqdan 4-ündə biz skalyozu görəcəyik. Onurğa əyilmələridir. Onurğanın yana əyilməsi skalyoz, onurğanın arxaya gevdənin önə əyilməsi kifoz adlanır. Demək olar ki, əvvəllər biz lardoz heç təsadüf etmirdik. Lardoz dərinləşməsinə, boyun lardozunun düzlənməsinə, bel lardozunun dərinləşməsinə, artıq skalyoz kifozla bərabər biz lardoz patologiyasında dilimizə gətiririk. Amma təəssüf ki, biz onurğanın bu xəstəlikləri ilə yanaşı, başqa yanaşı gedən bədən xəstəliklərinin onurğaya verdiyi fəsadlara da təsadüf edirik. Bu, ikinci qrupaya aiddir. Burada vərəmdən sonra onurğanın zədələnməsi, absesi, iltihabı, eyni zamanda onurğada olan hemangiomalar, başqa tarlov kistaları, başqa-başqa patologiyalar bura aiddir. Və üçüncü qrupa isə onurğanın travmaları. Günümüzdə ən çox hər gündəlik biz eşidirik avtomobil qəzaları, tikinti, zədələnmələri, sonra idman zallarında olan zədələnmələr, məsələn, yay fəslində daha çox suyun dərinliyi bilmədən baş üstə atılmalardan boyun travmaları, atdan yıxılmalar, ağaçdan yıxılmalar, bu bir şeylər onurğanın travmatoloji qrupasına aiddir. Belə ki, biz bu zədələr zamanı büzdüm sınığına, büzdümün travmasına, sonra fəqərələrin sınmasına, qəlpəli sınmasına, fəqərənin arxa tinyantinin zədə almasına,
Eyni zamanda həyati əhəmiyyətli bir orqan yerləşir onurğa sütununun içərisində. Həmin onurğa beyninin zədə götürməsi ilə rastlaşırıq. Onurğadan bütün bədənimizin orqanlarına, yuxarı aşağı ətraflara, daxili orqanlara, eyni zamanda baş beyinə sinir şaxələri gedir. Və adi boyun nahiyəsində olan sinir şaxəsi bizim qırtlağı, udlağı, ağciyəri, ürəyi və beyinə gedən yuxu arteriyasını sıxaraq beyin qan dövranını pozmaqla baş beyinə təsir edir. Onda deyə bilərik ki, onurğa bizim bütün bədənimizi idarə edir. Onurğada olan bir patologiya bizim hərəkət məhdudluğumuzu yaradır. Təsəvvür eləyin ki, insan əmək qabiliyyətli yaş həddi 20 yaşdan götürək 50-55 yaşa qədər. O yaşda fəqərası disk yırtığı, protruziyası, Bechterev xəstəliyi, oynaq xəstəliyi, skaliozu, 3-cü, 4-cü dərəcə əyrilikləri olan bir insanlar artıq əmək qabiliyyətini itirmiş insanlardır. Birinci klinikamızda üstünlük verilir skalioz kifozlara. Niyə? Çünki və bununla da əlaqədar biz 10 yaşına qədər uşaqların müayinəsini, konsultasiyasını və bütün məsləhətləri ödənişsiz etmişik. Osteoporozdan sınmalar son yaşda 65 yaşdan yuxarı bütün insanların konsultasiyası, müayinəsi və təyinatı ödənişsizdir. Çünki 2 milyon qadın planetdə osteoporozdan olan bud sümüyünün, boynunun sınması, qabırğanın sınması, fəqərənin sınması, körpücüyün sınmasından yataqda yatır illərlə. Bu baxımdan klinikamız sırf onurğa mərkəzi olduğuna görə biz bu xəstələrimizə bu güzəşləri gedirik. Mən bugün bir xəstə barədə məlumat vermək istəyirəm. 17 yaşında qız, məndə bu xəstəliklər o qədər çoxdur. Mən onları sadaladım, amma qüsurları demədim. Təsəvvür eləyin ki, praktik sağlam bir uşaq çatır 17 yaşına, 20 yaşına, ancaq valideyn bilmir, onun spina bifidası var, iki qabırğası birləşib, üç fəqərəsi paza bənzərdir, ikisi yarım fəqərədir. Oma sümüyündə arxada spina bifida var, açıqdır. Büzdüm sümüyündə var. Yəni, anadan gəlmə qüsurları, əfsus ki, valideynlər çox gec bilir. Çünki simptomatika vermir, gərək sinir sıxıla, onurğa beynində nəsə bir patologiya yarana ki, əlamətlər görünsün. 17 yaşında qız bizə müraciət elədi, bir neçə ay bundan qabaq və həmin görüntünü mən ekrana qoymuşam. Bucaq 46, esvari skalioz. Yuxarıda 46, aşağıda 46. Yuxarı hissədə 3 dənə fəqərədə görünür yarım fəqərələr. Anadan gəlmə qüsur. Bir dənə paza bənzər fəqərə və bu tərəfdə siz 3 fəqərənin birləşdiyini, sonda isə birinin aralanıb 2 fəqərənin birləşdiyini görürsünüz. Və yuxarıda eyni qüsur, yəni yenə də fəqərənin tək gələrək sonra 2-yə bölündüyünü görürsünüz. Aşağı hissədə spina bifida arxa tin L4, L5, L5, S1-də açıq danadan gəlmə bitişməyib. Və üstünə gələk həyatda qazanılan əyrilik. Adətən anadan gəlmə qüsurlar olan bir onurğada biz korreksiya, düzləndirmə mövqeyi tutmuruq. Bu xəstəni, yəni praktik sağlam olsun, neyrocərrahla məsləhətləşirik, nevropatoloqla konsultasiya eləyirik, əməliyyat olunmalıdırsa mütləq əməliyyat məsləhət görürük. Əməliyyat fəsadlı və maddiyyat tələb etdiyinə görə çox xəstələr bir neçə patologiya olduğuna görə təkrari əməliyyatlara xəstələr razılaşmır və belə olan şəraitdə biz məcbur qalırıq ki, reabilitasiya ilə məşğul olaq. 6 ayda bir, ildə bir dəfə biz öz kompleksimizi edək, praktik sağlam saxlayaq. Amma bu xəstədə biz çox gözəl bir nəticə gördük. Birinci kurs dayandırmaq, bir ay fasilədən sonra ikinci kurs biz öz müalicəmizi etdikdən sonra bizə demədən valideyn gedib rentgen çəkdirmişdi. Və dünən bizim klinikada, demək olar ki, 10 ildir fəaliyyət göstəririk, dünən bizim klinikada bir nəsil, bir ailə toparlanıb gəlmişdi. Yəni, həmin 46 dərəcə keçmişdi, yuxarıda 29, görürsünüzmü, aşağıda 36 bucağa. Yəni, o dairə formasında olan bir onurğa artıq özünü orta xəttə gətirmişdi. Bu xəstənin rentgen nəticəsidir. T1, T7 səviyyəsində sağa 29, T7, T12 səviyyəsində 46, 36 dərəcəyə düşüb. Yəni, bu bəzən bu xəstəlikdə
Birinci, insanlar onu qəbul etməlidirlər ki, dayanmaq olmaz. 23 yaşına çatmış bir insan, mən 3-cü dərəcəli əyrilikdir, sümük deposunu tutub daha mən əyilmərəm fikrini başından çıxartmalıdır. Çünki onurğa əyrilikləri 4-cü dərəcəyə çatır, ağır vermir. O qədər də narahat eləmir. Amma 25 yaşdan sonra, 30 yaşdan sonraki ağrıları artıq kəsmək olunur. Çünki göz qabağındadır. Bu əyriliyin bu hissəsində sinir sıxılacaq. Burada da sıxılacaq. Nə düz olmalıdır ki, sağa-sola çıxan sinir şaxələri normal anatomik yolunla getsin və fikirləşəndə ki, bütün onurğa, daxili orqanları, baş beyni yuxarı, aşağı ətraf idarə edir. Onda bu nə qədər əhəmiyyətli bir məsələ olduğu gün öndəmə gəlir. Burada necədir əsas bizim müalicə taktikamız? Bunu nəzərə alaraq bizim akademik Adilə xanım Namazovanın təklifi ilə biz kitablar hazırladıq marifləndirmə məqsədi ilə və bu işdə bizə sağ olsun Təhsil Nazirliyi, Səhiyyə Nazirliyi, sonra Adilə xanımın özü, Qənrə xanım millətvəkilimiz, Respublika Qadına Cəmiyyətinin sədri Bahar xanım, çox Binəqədi icra mavini Aygün xanım və bu briqada biz birləşdik, fikirləşdik ki, biz neyiniyək bu xəstəliyin qabağını alaq. Çünki belə getsə, biz çox böyük əlillər ordusuna üzbəüz qalarıq. Niyə? Çünki təkrar iki dəfə fəqər arası disk yırtığına əməliyyata getmiş insan əlillik kağızı alır. Birinci dərəcə 10-a qədər, ikinci dərəcə 20-yə qədər əyilmə bucağıdırsa, üçüncü, dördüncü dərəcə əlillik alır. Belə olan şəraitdə biz marifləndirmə məqsədi ilə Onurğa xəstəliklərindən 100 suala 100 cavab kitabını hazırladıq və burada bütün suallarına 23 yaşdan sonra nə etməlidir əyriliyi olan bir insan? Dünya iki övlad gətirmiş ana nə etməlidir? Hansı onurğa patologiyasında xanımlar keysəriyyə əməliyyatına gedə bilər, hansında gedə bilməz? Spina bifidası olan ana ailə qurmaq istəyirsə, qızlar nə etməlidir? İki dəfə fəqər arası disk yırtığı əməliyyat olmuş bir insan artıq onu nə gözləyir? Fəqər arası disk yırtığından əgər aşağı ətraf arıqlayıb, quruyubsa, öz taqətini itiribsə, o nə etməlidir? Bir də yanaşı bir patologiyalar, bizim müalicə prosedurlarımız, taktikamız, hamısı bu kitabda öz əksini tapıb. Mənə elə gəlir ki, bu kitab hər bir insanın stolüstü kitabı olmalıdır ki, klinikamızdan əldə edə bilərlər maraqlananlar ki, hər bir yaş həddində həm ilkin skalioz kifozdan, həm orta yaş protruziya yırtıq osteoxondrozdan, həm həyatın sonunda osteoporozdan özlərini sığortalaya bilsinlər. Əmək qabiliyyətlərini, hərəkətlərini, orqanizmin, orqanlarının həyati funksiyalarını 80-85 yaşda da itirməsinlər. İkinci bizim bir kitab müalicəvi masaj dərsliyidir. Müalicəvi masaj dərsliyi nə üçün dərslik dedim mən? Bu kitabı da yenə Adilə xanımın rəyi ilə müəllif mən olaraq tərtib etmişik. Burada biz bütün masajistlər əzələni yumuşatmaqla məşğul olurlar. Amma əfsus ki, onurğa xəstəliklərində masaj fərqli gedir. Hər bir insan, hər bir masajist, regionlarda olanlar bu kitabı əldə etsələr, onlar burada görüntüdə biz əl hərəkətlərini göstərmişik. Məsələn, əzələlərin adından uzun müddət onlar oxlarla əl necə işləməlidir. Məsələn, epilepsiyası olan xəstə gələrsə, onurğasında patologiya varsa, masajist hansı əl hərəkətini eləməlidir? Yuxu arteriyası sıxılıbsa, artıq hansı taktika götürmə? Şəkərli bir xəstənin hansı nahiyyəsində işləsə, ucqarlarda effekt verər? Yataq xəstəsi, əzələ atrofiyası, yataq yarası yaranırsa nə etməlidir? Sonra xəstələr var, onlar hər hansı başqa patologiyadan, istər onurğa patologiyasından yataq rejimindədir. Onları yenidən yer etmək, hərəkətləri vermək, öndə masajı eləyib, arxasınca nəyə keçmək? Bu bir şeylərin hamısı bu kitabda öz əksini tapır. Görüntülü əlillik verən, heç bir ağrı vermədən 4-cü dərəcəyə çatan onurğa əyilmələri bu gün çox aktual bir problemdir.
Onurğa elməsi skalyoz və kifozlar vaxtında aşkarlanmazsa, bu bir insan həyatının və bir ailənin faciəsinə çevrilər. Erkən yaşda inkişaf edən bədənin tarazlığının pozulması, asimetriya, çiyin fərqi, beldə yan büküşün dərinləşməsi, gövdənin burulması, yana yıxılma, ayaq qısalığı, qabırğa donqarlığı, çanaq tinlərində fərq yaranmasına diqqət yetirilməzsə, insan bir ömürlüyü əllə çevrilər. Onurğa elmələrini 3-cü, 4-cü dərəcədən sonra dayandırmaq və bərpa etmək çox çətinləşir. Bu dərəcələrdə həm insanın xarici görüntüsü, həm də daxili orqanların anatomik yeri dəyişir və funksiyası pozulur. İnsan həyatının 20 yaşdan 55 yaşa qədər dövrü yüksək əmək fəaliyyətli yaş dövrü hesab edilir. Bu gün hər 5 qız uşağından 3-ündə, oğlan uşağının 2-sində onurğa əriliyi var. Deməli gələcəkdə bizi əlillər ordusu gözləyir. Təəssüf ki, bu xəstəliyin cərrahi əməliyyatı çox maddiyyat tələb edir və fəsadlı hesab olunur. Vertebra Doktor İradə Skalyoz Kifoz Mərkəzi respublikamızda bu xəstəliklə məşğul olan yeganə ixtisaslaşmış mərkəzdir. Xəstəliyin profilaktikası, vaxtında aşkarlanması, erkən mərhələdə müalicəsi üçün klinikamıza, Vertebra Doktor İradə Skalyoz Kifoz Mərkəzinə müraciət edin. Respublikamızda yeganə klinikadır ki, onurğa elmələrini əməliyyatsız, korsetsiz, dərmansız müalicə edir. Biz Avantaj Tədris Mərkəzi ilə bir yerdə masaj kursları təşkil etmişik ki, həmin kursların praktika yeri bu klinikadadır. Və ixtisaslı masajistlər bunu tədris edir və sonda onlar imtihan verərək masajist kursu diplomu alırlar və həmin diplomlar təşkilatlar tərəfindən qəbul edilir. Belə ki, 36 saatlıq masaj kursu öyrənməyi mən düzgün hesab etmirəm. Çünki ən azından azı 3 ay hər gün bu praktikada səhərdən axşama kimi bütün xəstələri əyri ayağı, yastı ayağı, sinə qabarmasını, sinə batıqlığı, çəkməçi döşünü, çiyin sallaqlığını, təkrar əməliyyatdan gələn yırtıqlı xəstəni, şəkərli diabeti, təzyiqi, Bekhterevi, yəni xəstə ordusunu görməsə, masajisti mən masajist hesab ixtisaslı hesab etmirəm. Mən masajın sonunda adətən niyə mən bunun üstündə gəldim? Yəni xəstələrə ən fəsad və xeyir verəcəyi budur. Sonda masajistlər əlini qoyaraq onurğanın üstünə bir belə hərəkət edirlər. Bunu qətiyyən yaddarından çıxartsın. Onlar fikirləşsinlər ki, sağlam həmişə onların qabağına sağlam adam gəlmir, xəstə adam gəlir. Əgər onurğada absis varsa, iltihab varsa, bir nekroz varsa, vakum boşluğu varsa, artıq o xəstə elə ordaca ağır vəziyyətə qalacaq. Bəzən fəqərədə sınıqlar olur. Xəstənin özü də bilmir, onu götürən həkim də bilmir. Mütləq xəstə həkim müayinəsindən keçməlidir. Test olunmalıdır və bu testdən sonra xəstəyə təyinat verilməlidir, diaqnoz qoyulmalıdır. Təsəvvür eləyin ki, MRT çəkilməsə, mən dəqiq diaqnozu qoymasam, müayinəni etməsəm, xəstə 3 gündə, 5 gündə ləngisə, o onurğaya yaxınlaşmıram. Çünki bizim gözləyəcəyimizdən də fəsadlı bir vəziyyətlərlə insan üzbəüz qalır. Məsələn, 17 yaşımda atdan yıxılmışdım və yaxud da ki, iki kürəyimin arasından bir tinə dəymişdim, ağaçdan yıxılmışdım. Anamnezdə elə bir şeylər ortaya çıxır ki, onu bizə MRT-dən başqa heç nə göstərməz. Amma nəyi mən daha vurğulayım, yenə klinikanın üzərinə gəlim. Klinikamızda 135-dən artıq prosedura var. Çünki bizim klinikamızda ancaq onurğa ilə, onurğa xəstəlikləri ilə məşğuluq. Bədən tarazlığının düzləndirməsi, donqa kifozun düzlənməsi, skalyozun düzlənməsi. Bu proseduraların içərisində fərqli olaraq vurğulamaq istəyirəm zəli ilə müalicəni, sonra kifozları, skalyozdan yaranan qabırğa donqarlıqlarını bərpa etmək üçün xaricdən avadanlıq gətirmişik. Müxtəlif dartma aparatları, suda dartma, sonra anatomator dartma, İsveçrədə olan bir dartma üsulu var, hansı ki bizim Dünya Vertebrologiya Asosiasiyasının prezidenti İsveçrədə yerləşib və onların istifadə elədiyi üsullar. Biz əsas istifadə edirik Almaniyanın, Rusiyanın, İsveçrənin, Avropa dövlətlərinin üsullarından. Çünki bu birisi tərəfdə daha çox istifadə olunur korsetlərdən və əməliyyatlardan. Biz isə burada korsetsiz, dərmansız, əməliyyatsız, heç bir dərman maddəsi işlətmədən bu xəstəliklərin ötəsindən gələ bilirik. Mənfi 30-la müalicəmiz var. Sonra zərbə dalğası müalicə çox gözəl effekt verir.
Lazera terapiya çox qəşəng effekt verir. BTL kombaynına qədərincə biz gözəl effektlər görürük. Çünki bir aparaturada 75-80-ə qədər prosedura var ki, biz onu dəyişərək işlətməklə həkimlərimiz gözəl nəticələr əldə edir. Bəs xəstələrə nəyi çatdırmaq istəyirəm? Hansı ki, bu yaz, bax bu neçə günün İçərisində bel, boyun, kürək, oynaq, diz ağrılarına məruz qalan xəstələrə, artrit, artroz, spondilartroz olan bu xəstəliklər fəsli xarakteri daşıyır. Yazda, payızda özü xəbər verəcək ki, müalicəyə get. Ən azından ildə 2 dəfə 6 aydan bir bu diaqnozu olan xəstələr müalicə götürməlidir. Rehabilitasiya müalicəni ki, əməliyyat həddinə gedib çatmasınlar. İldə bir dəfə bu saxlayıcı bir müalicədir. Amma sağaldıcı müalicə 6 ayda birdir. Belə olan şəraitdə nə cür onurğa xəstəliyi olursa olsun, o praktik sağlam həyat tərzi keçirdəcək. Bugün sübut olunubdur ki, miokard infarktının da, bronxial asmanın da, qalxana bənzər vəzin patologiyasının da, daxili orqanlarımız öd yollarının diskineziyasından tutmuş, bizim qaraciyər patologiyamızdan tutmuş, bağırsaqlarda səbəbsiz ağrılardan tutmuş, prostat vəzi, mastopatiya, fibroma, mioma hamısının özülünü onurğa qoyur. Yəni, oradan çıxan sinirlər bu funksiya orqanların sinir trafik qidalanmasını pozduğuna görə əvvəl-axır o orqanların funksiyası pozulur. Hər bir həkim deyə bilər ki, daha çox mənim xəstəliyim insan orqanizminə təsir edə. Hər bir xəstəlik insan orqanizmində önəmlidir müalicə elətdirmək. Amma onurğa bütün xəstəlikləri verdiyinə görə bir onurğanı sağaltmaqla demək olar ki, biz bütün xəstəliklərin qabağını alırıq. Görüntülü əlilliyi verən, heç bir ağrı vermədən 4-cü dərəcəyə çatan onurğa əyilmələri bu gün çox aktual bir problemdir. Onurğa əyilməsi skalyoz və kifozlar vaxtında aşkarlanmazsa, bu bir insan həyatının və bir ailənin faciəsinə çevrilər. Erkən yaşda inkişaf edən bədənin tarazlığının pozulması, asimmetriya, çiyin fərqi, beldə yan büküşün dərinləşməsi, gövdənin burulması, yana yıxılma, ayaq qısalığı, qabırğa donqarlığı, çanaq tinlərində fərq yaranmasına diqqət yetirilməzsə, insan bir ömürlüyü əllə çevrilər. Onurğa əyilmələrini 3-cü, 4-cü dərəcədən sonra dayandırmaq və bərpa etmək çox çətinləşir. Bu dərəcələrdə həm insanın xarici görüntüsü, həm də daxili orqanların anatomik geri dəyişir və funksiyası pozulur. İnsan həyatının 20 yaşdan 55 yaşa qədər dövrü yüksək əmək fəaliyyətli yaş dövrü hesab edilir. Bugün hər 5 qız uşağından 3-ündə, oğlan uşağının 2-sində onurğa əyriliyi var. Deməli, gələcəkdə bizi əlillər ordusu gözləyir. Təəssüf ki, bu xəstəliyin cərrahi əməliyyatı çox maddiyyat tələb edir və fəsadlı hesab olunur. Vertebra Doktor İradə Skalyoz Kifoz Mərkəzi respublikamızda bu xəstəliklə məşğul olan yeganə ixtisaslaşmış mərkəzdir. Xəstəliyin profilaktikası, vaxtında aşkarlanması, erkən mərhələdə müalicəsi üçün klinikamıza, Vertebra Doktor İradə Skalyoz Kifoz Mərkəzinə müraciət edin. Respublikamızda yeganə klinikadır ki, onurğa əyilmələrini əməliyyatsız, korsetsiz, dərmansız müalicə edir.